Şəxsən Eldəniz müəllimin özü televizorda deyilir. Özü də məmur olalı. Elə məmurun qazını kəsəsən, işığını kəsəsən, görəsən, deyəsən, indi bax, gör adamı necə eləyirlər. Sən düzgün danışırsan, bu evlər qazdan, işıqdan, sudan sonra çəkilibsə, onda Cevasan xidmətinə devlətə pulu keçirib, gətir vilayətini tuturub çəkdirməlisən. Qanunu bilməyənlərin 99% məmurdur. Gədəbəy rayon İnəkboğan kəndində yaşayan sakinlər mavi yanacaqla təmin edilmədiklərini bildirirlər. Onların sözlərinə görə təbii qazın yoxluğu səbəbilə odun yandırmalı olduqlarından həyatyanı sahələrindəki ağacları kəsmək məcburiyyətində qalırlar. Vətəndaşların bir qismi qazla təmin edilmək üçün etdikləri müraciətlərdən sonra onlardan pul tələb edildiyini iddia edir. Təfərrüatlar video reportajda. Gədəbəy rayonu İnəkboğan kəndindəyəm. Bura başqa bir şikayətçinin dəvəti ilə gəlmişdim, amma kənddə doğrudan gördüyüm mənzərə çox qəribədir, sözün əsr mənasında quldarlıq devri kimi imkanlı, varlı adamlarla kasıbların təbəqəyə bölünməsi burada açıq görsənilir. Gördüyünüz bu qaz liniyası 2-3 il bundan əvvəl çəkilib kəndə. Kənd isə iki hissəyə bölünüb. İmkanlı adamlar, kimin imkanı var pulun verib qazı çəkir, kimin imkanı yoxdursa o adam qalır qazsız. Deməli, bu günləri Gədəbəy rayonunun Nəhboğan kəndində insanların haqqı göz görə-görə tapdalanır. Qaz xətti kəndin ortası ilə gedir. Bax, deyirlər ki, cəmaata deyirlər ki, siz evi sonradan tikmisiniz. Baxın görün o ev 2 ilin evinə oxşuyur mu? Və yaxud da gəlin, bax buradakı bu bir evi göstərək. Baxın görün bu ev 2 ilin evinə oxşuyur. Baxanlar fundamentinə, həyətinə, bağına, baxçasına görürsən ki, bu ev xeyli müddətdir tikilən evdir. Bu evə niyə qaz verilmir? Məmmədov Nazilə Həsən qızı. Bu dərdin də. Mən qaz idarəsinə müraciət elədim. Oradan qaz idarəsinə mənim kağızım gəldi. Kağızda mənə dedilər ki, sənə icra edib gedib qazın çəkiləcək. Ancaq çəkmədilər, pul təmənnası elədilər. Kəndimizin rəhbərinlə orada qaz idarəsinin rəhbəri. İkisi də dedilər ki, 1500 manat pul versən çəkiləcək, verməsən yox. Mən xəstə adamım, qazanız alayım. Mənim pulum var mı deyirəm. Əgər baxsanız, gedir canımı malik elətdirərəm. Özüm-özümü malik elətdirərəm. Belə şey olarmı ki, sən xalqdan sən pul təmənnəsi eləsin. Millət nə oldu ki, həmiyyət pulsuz çəkildi. Bizə gələndə biz xalqlara pulla çəkildi. Mən sizə xahiş edirəm. Bax, bu tədbir görəsəniz bu haqda. Bunu efirə bir imkanlandırırız. Sizin qadanız alın. Gəl, nə oxuyur, gəl. Baxın, görün. Siz də eyni problemlərə qarşımısınız. Yaşaşımız nə tərdir. Sizə nə dedilər? Bax, sizin... Sizin evlər qazılır. Sana cavab yazıb. Sizin eviniz sənsiniz nə çıxır? Mənim evlər bir uxtamım var. 94-dür. Nə qədər pul istəyirlər sizdən konkret? 1000 manat, 1500 manat. Kim istəyib? Kim? Qaz dərəsini işçilər. Qaz dərəsini işçilərindən. Bu qazı çəkənlər işçilər sizdən konkret bir rüşvət istəyir. Mən üzümü tuturam buradan ölkənin baş prokuroru Cənab Kamran Əliyevə. Cənab prokuror, ölkənin, bax, burada rayonlarda, bölgələrdə açıq bazar gedir. And olsun Allaha, bura gəlir adam, adam ürəyə ağrıyır. Biz Bakıda nə qədər ağır şərtlər altında yaşasaq da, gəlirik bura çatana, görürük ki, bizim yaşayışımız heç olmasa bunlardan qismən yaxşıdır. Burada biz gecəni soyuqdan yatmaq olmur. Adi hələ yayın cırhacırı da belə deyək. Bu insanlar qışda burada hansı əziyyət çəkirlər onu bilin. Burada yaşayan bu kasıb təbəqədən, bu kəndin, tək bu balaca kəndin 4 şəhidi var. Bu cür qəhrəman insanlardan açıq-açığına rüşvət istənilir və bu insanları ölkədən, dövlətdən narazı salır. Nə cavab verirlər? Bir ətəfərox ilə bax. Sizin evlər təzə tikilən evlərdir. Ay sağ ol, təzə tikilən evlər. Sizin ev köhnədir. Ay sağ ol, bu İnəkboğan kəndinə də öz vəsaitindən qaz çəkiblər. Onu da güya yazıblar ki, devlət tərəfindən hamısı qazdaşır. Bu qalan evlər də ki, hamısı təzə tikilən evlərdir. Öz vəsaitinlə çəkiləndə imkanım olmuyor, ver çəkdirəməmişim. Hədə bəri rüşvət, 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 qaz çəkdirir, özlərini 5-10, 2-2, bax, onlara mən də imkanımı çəkdirir. İmkan olmayan adamların evində qaz yoxdur. Qardaş, sənin evində qazın var, niyə yoxdur evində qazın? Bəlkə bu kənddə 300-ə yaxın evində qaz yoxdur. Sizə nə deyib bir qaz vermirlər? Sizə, bax, niyə qaz vermədilərsə, qazı çəkdirlər də bura qədər gəlirlər. Liniya bura qədər gəlir, buradan qalxır yuxarı. Evi hələ vaxtı var, evi hələ çəkəcək. Hələ plana düşmür. Evdə odun işlədirsən, təbii ki, yay qışda odun işlədirsən. Elə o dərdində də çöllərə düşmür. Ağacın zayı kəsirlər, həyət yan ağaçlarını zayı kəsirlər. Sizin evdə qaz var? Niyə yoxdur qaz? Nə deyirlər, vermirlər qaz?
Deyirlər asan xidmətinə get pulunu keçir çəkdir. Asan kəndə qazlaşdırmağa asan xidmətə pul ödəməlisən qazlaşdırma aldılar. Bəli. Hər bir ev yığılıb 5 nəfər, 10 nəfər öz də şəxsən Eldəniz müəllimin özü televizorda deyir. Öz də məmur olalı. Belə məmurun qazını kəsəsən, işığını kəsəsən, görəsən, gəlsən indi bax, gör adamı necə eləyirlər. Sən düzgün danışırsan bu evlər qazdan, işıqdan, sudan sonra çəkilibsən, onda gevasan xidmətinə dövlətə pulu keçirib, gətir vilayətini tuturub çəkdirməlisən. Qanunu bilməyənlərin 99% məmurdur. O qardaş, o asan xidmət sözünü çəkdirib məni tutana bura yazıblar. Bax, bax, bax. Nə yazıbdı bura? Bax, asan xidmət gör, bura. Hətta Veteranlar Şurasının sədri vasitəsilə məndə prezident aparatına yazılıb, prezidentə yazılıb bu qaz haqqında. Heç bir tədbir görülmür. Bu asan xidmət vasitəsilə çəkə bilərsiniz. Gözləsən. Burada siz o pul ödəyənlər var. Onlara qəbz verilir ki, bu qədər pul ödənir, 1500 manat nə qədər axı. Bilmirəm, onları ödəyəmədim. Asan xidmət. Bax, pulu keçə çəkilib verilir. Qazlaşdırıqat çəkdirənlər də pulundan çəkdirənlərdir. Asan xidmət. Qasımlıdır, köhnə kütləti. Bu kəndin tabiçiliyində olan bir qəsəbə kimi yerdir. Ora devlət onlara devlət tərəfindən çəkdilər, ancaq bu kənddə çəkilənlər öz vəsaitinlə çəkilib, qalanları da qalıb eləncək, deyirlər, gedin asan xidmətlə çəkilir. Aşağı kəndə dövlət hesabına çəkilir. O bizim kəndin tabiçiliyində, o bizim kəndin tabiçiliyində. Ora dövlət hesabına çəkilir. Köhnə kütləti. Mən axşam göstərim evlər. Bizim kəndə baxır, mərkəzində. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.